Həkim. Ümid azdır nə deməkdir? Biz Nuray xanımın mədəsini yuduq, nə lazımdı elədik. Amma onu bilmirik ki, onun qəbul elədiyi dərmanlar onun beyninə nə dərəcədə təsir eləyir. Öyrənimlər, nə lazımdırsa eləyin. Nə lazımdır, bütün yardımları göstərmişik, amma əlac qalır ki, Nuray xanım uyansın və biz onun vəziyyətini qiymətləndirək. Ancaq gözləmək? Kəşk ki, sizə yaxşı cavab verə biləydim. Bilirsiniz ki, Nuray xanımın epilepsiyası var və indiki halında epilepsiya onun vəziyyətini biraz da ağırlaşdırır. Nədir? Şoktasan. Hamiləsən? Hə də, hamiləyəm. Uşağımız olacaq. Ayı, sən nə danışırsan? O, mənim uşağım ola bilməz. Naxsıva gələn danışırsan. O nə deməkdir ki, mənim uşağım ola bilməz? Nə deyirsən sən? Deyirəm ki, sən ged o nağılları var, başqasını inandır. Mənim heç vaxt uşağım ola bilməz. Nə səndən, nə başqasından. Heç kimdən. Çünki mən sonsuzam. Şoktasan, hə? Mən də birinci dəfə işləndə də şoktaydım. Amma sonra ayıldım. Sən də ayıl. Mənə belə axmaq-axmaq şeylərini hallada bilməzsən. Bunu yadından çıxartma. Emin həqiqətən səni çox sevir. Niyaz əmi, yəni söhbət Elçindən getmir, amma o mövzu çoxdan bağlanıb. Qızım, sənin başa düşürəm. Elçi mənim qardaşım oldu, canım ciyərimdir. Amma sənin də... Emin də bədbəx olmamı istəmirəm. Əslində, bu haqda mən də danışmaq istəyirdim sizlə. Məsləhət almaq istəyirdim. Amma sonra nəsə çəkindim. Qızım, çəkinmə. Mən uşaq deyiləm ki, iki insanın həyatının məsuliyyəti mənim üstümdədir. Bir də xoşbəxt olacağınızı bilməsəm, bu sözü dilimə gətirmərəm. Yaxşı. Mən də sizlə səmimi danışacağım. Emin haqqında nə fikirləşirəmsə deyəcəm sizə.
Nəsə problem var Nadir müəllim? Ya, heç bir problem zat yoxdur. Bilirsiniz, komandamız bu layihə üzərində çoxdan da işləyir. Bu reklam bizim üçün olduqca vacibdir. Aktyor düzdür, təzə-təzə tanınır, amma istedadlıdır. Çox, çox istedadlıdır Rəşid bəy. Mən bu adamı heç bir halda istəmirəm. O qədər istedadlı cavanlar var ki, başqasını tapın, gətirin. Baş üstə. Yalnız bir məsələni diqqətinizə çatdırım. İtalyan şirkətində nümayəndələrlə bugün görüşümüz var. Bu görüş bizim şirkət üçün olduqca əhəmiyyətlidir. İtalyan? Mən onlara necə danışacağım? Yəni, onlar məni başa düşəcəklər? Narahat olmayın, öz tərcüməçilər var. Sadəcə görüş olduqca əhəmiyyətlidir. Yəni, biz onların əməkdaşlığı inandırmalıyıq. Narahat olmayın. Əlimdən gələn eləyəcəm ki, onlar elə bizlə işləsinlər. Yalnız bir məsələ var, onlar çox diqqətlidirlər. Yəni, əməkdaşlıq eləmək istədikləri şirkətdə hər şey çox həssas və diqqətlə yanaşırlar. İşçilərin geyimindən tutmuş, belə deyək, işçilərinin davranışa qədər, etikaya qədər, ona görə çox diqqətli olmalıq bizdə. Olsunlar da diqqətli. Nə əks iləyimizi tapacaqlar ki? Əksinə, hər şey artıqlaması ilə yaxşı olacaq. Gedə bilərsiniz. O, nə şirkət idi? Ayaqqabı şirkəti. Ha, laf yaxşı. Gedin. Ay, nə olur? Bir daha kağız götürmüsən, 50 dəfə zəng edirsən. Sən də bir telefona bax da, bəlkə bir vacib söz deyəcəm. Vacib sözün birinə bayaqları gülüb gəlmişəm. Evdəkilər necədir? Ofeliyan soruşursansa, yazıq qız pis gündədir. Yəni, atam anam sənin haqqında onun yanında danışmamağa çalışırlar. Nəsə, kağızı ver bana, mən gedim, işim var. Rəşid, istəyirsən bir yerdə gedir həkim yanına. O, sən hər şeyi danışsın. Uzatma, kağızı ver, burada görürüm. Yox, verə bilmərəm. Nə olur, vəziyyət elə ciddidir. Öləcəm. Nə yazılır burada? Ver, görün bura. Rəşid, deyirəm, gedək həkimə, sonra gəlib evdəkilər hər şeyi danışaq. Rəşid, qorxma, həkim dedi ki, müalicəsi vaxtında olsa sağlar. Yəni, xəstəlik təzə başlayır. Gedib həkimlə özüm danışacağam, sən narahat olma. Yox. Sən ged evə. Mən də gedirəm sənə. Dedim ki, ged evə də. Evdəkilər də heç nə demə. Əsas da anamı. Axı... Sən kişisən, bir az söz saxlama olacaq. Ulqumun olsun. Mən gedib həkimlə danışaram. Müalicə alaram, dərman ataram. Baba, şöyləcəm də. Nasıl da gözümüzdə çoxdan ölmüş. Mən həmin o itirilmiş vicdan, mən xoşbəxtlik axtaran insan.
mərhəmətindən bəndələrin qəlbinə qoy bitməsin sevgilər necə ki bitti zal və dəvinə gəmilər aparır bizi tənha limanına səmalar çağırır bizi sirli cəhanna əlvida demədən Ofam, birdən mənə görə evə getmək istəyərsən, atama nəsə demək istəyərsən, heç sən demə, yaxşı? Onsuz da mən o evə qayıdan deyiləm. Bilirəm, Çingiz. Amma sənə görə çox narahatam. Narahat olma. Atam sağ olsun. Dilənç paya qoyub mənim üçün. Atam... bizə hər şeydən, hamıdan... Hətta lazım olanda lap anamdan da müdafiə eləyən adam indi. Atıb bizi küçüyə. Yəqin təzə arvadı belə istəyir. Bax, var idi, atam bizi o evdə bir süfrəyə yığmağa çalışırdı. O günlərin qədrini bilmədik. Amma ora bizim idi. Ora bizimdi. Bizim orada o qədər xatirələrimiz var ki. Heyif bilmədi o günlərin qədrini. İndi də bizə deyirlər ki, bütün uşaqlığınızı, xatirələrinizi hamısından oldun çıxıb gedin. Bizə mahara gedir, başqa yerdə, harada belə ailə ola bilərik. Narahat olma, Ofa. Atam yoxdur, biz varıq. Bacı qardaş bir yerdəyik. Amma əslində bir şeyə görə sevinirəm ki, sən ailəndə xoşbəxtsən. Rəşid yanındadır, Rəşidin ailəsi yanındadır. O adamın adını çəkmə, Çingiz. Niyə? Rəşid. Rəşid mənə xəyanət elədi. Nə danışırsan? Yox, Ofa. Sən yəqin nəyisə səhv başa düşmüsən. İstəyirsən, mən danışım Rəşidlə. Yox, Çingiz. Dediyim kimidir. Bunu Nazim əmi də bilir, Şəfiqə xala da, hamı bilir. Qovdular onu evdən. Bəs bunu mən indi niyə deyirsən? Danışa bilmədim sənə. Çox danırdım, Çingiz. Başa düşmürəm. Rəşid niyə belə alçaqlıq eləsin? Bəs indi nə olacaq? Nazim əmi gül dedilər, gəl qızımız ol. Mən atamı itirdim. Yoldaşımı itirdim. Amma başqa ailə qazandım. Vəfa. İstəyirsən, gəl mənimlə qal. Narahat olma. Mən səndən şarxandayam. Bilirəm, Çingiz, bilirəm. Amma mənə görə oğlunu evdən qovan, məni oğlundan üstün tutan adamları atıb gedə bilmərəm. Başa düşürəm. Amma Ofa, xahiş edirəm. Atama bir kəlmə demə, yaxşı? Qoy o, Nurayın dərdini çəksin.
demərəm. Nuray da özünü artist deyə vurub, hə? Yo. Bu dəfə məsələ ciddidir. O oğlana görə özünü zəhərləmək istəyib. Qoyub hamının axmaq yerinə. Yazıq atam. Hüseyin müəllim, tapşırdığınız kimi vaxtında gəlmişəm. Saniyəsinə qədər dəqiq. Nə vaxt desəz çəkilişə başlaya bilərik. Rəşid, mən təzə aktyor tapmışam. Kütləvi səhnələrə. Problem yoxdur, mən hər şeyi başa salaram, öyrədərəm. Siz tapşırıq verən kimi başlayaq. Rəşid, mən ümumiyyətlə bundan sonra sənə heç də tapşırmayacağım. Sən çalış o axırıncı reklam rolikində özünü göstərməyə çalış. Düzməm, siz ondan narahat olmayın. O iş mənli idi. Mən necə lazımdır, ötəsindən gələcəm. Mənim üçün əsas teatrdır. Teatr. Rəşid. Sən o reklama mən məsləhət görmüşəm. Çalış, mənə peşman eləmə. Dediyim kimi, o reklam rolikində çalış özü maksimum göstərməyə çalış. Çünki səni bundan sonra heç kimə məsləhət bilməyəcəm. Niyə? Çünki səni təşrif elədiyim rejissorlar hamısı səndən şikayət edir. Mən də səndən razı deyiləm. Ona görə sənə xəbərdarlıq elədim. Başa düşmürəm, nə olub ki mənə? Mən işimi görürəm. Teatrda, çəkilişləri də çatdırıram. Əki, sən özünü aldadırsan. Sən məşhurluğun ağırlığına dözə bilmirsən, xəbərin var. Birinci gün mənim yanıma gələn Rəşidlə, indikin arasında yerlə göy qədər fərq var. Çünki indi daha çox təcrübə toplamışam. Özün də buna inanırsan, hə? Sənin bu aylarda qazandığın özündən razılıq olub. Bir də bu tulkalar. Kino da, teatr da Rəşid qutardı. Bundan sonra mən sənin işləyə bilmərəm. Gülür, mən şirkətə gedirəm. Nəsə olur? Mən də gəlmək istəyirəm. Günəl, qorxursan ki, mən bacarmaram, hə? Şirkətə ziyan vuraram. Düzündür. Yox, qətiyyən. Sən şirkətə öyrəşənə qədər yanında olmaq istəyirəm. Günəl, mən sənə söz verirəm. Hər şeyi öyrənəcəm. Şirkəti də ən yaxşı vəziyyətə gətirəcəm. Həm də bu mənim üçün özümü sübut eləmək üçün bir şansdır. Bilirəm ki, sən bu şansdan çox yaxşı istifadə eləyəcəksən. Hamıya sübut eləyəcəksən ki, Nadir hər şeyi bacarır. Mən hamıya sübut eləyəcəm Nadir kimdir. Əsas da o Rəşidə. Rəşidin bizim şirkətlə nə əlaqəsi var? Bizim şirkət reklam çəkdirmək istəyirdi. Baş rolda da Rəşid oynamalıydı. Mən qoymadım. Bəlkə lazım deyildi.
Lazımdır Günel, lazımdır. Ben gitmeliyim, gecikmeyeyim, gel. Yaxşı heç olmasa adınızı bilirsiniz. Ata, size bir söz demək istəyirəm. Ata, mən söz deyirdim axı. Ana, size bir söz deməliyəm. Amma bağışda ki, gec deyirəm. İlçin, indi yeri deyil. Nadir Rəşidin işinə mani oldu. Atam da işitdi. Heç bilmərəm, bunların axırı nə olacaq? Ana! Şimdi mən neyiniyim? Rəşidin pis vəziyyətdə olmağını kimə deyim? Bilsən, bir de ki, bak bu. İkiniz de benim əsr dostum oldunuz. Sen sağ ol. Sağ ol. Düz deyirsən, qardaş. Mən möhkəm durmuşdum. Səhv elədim, inandım. Amma ağlım başıma gəldi. Ağlım başıma gəldi. Amma bu dəfə qaraciyərim getdi. Beynim nevroz oldu getdi. Qaraciyərim serroz oldu getdi. Ha? Hani lezzetli mi yıkanı kafiyesi oldu ya? Kafiyen sağlığını. Peki sen gel de hemen her gün tam ya nefes. Benim öreğim son zenginde yine uşağım. Ay Reşit. Ne danışsın? Ne serrozu, ne heste? Ha? Serroz da bizle vurar. Düzeler. Sen ona fikir verme. Ay yok ey. Sen kestesenize içme. Başın karabdı içme. Koy kurağa. İçme. Kestesen ağır içir sen. Boş şeydi. Uşaqlar, necəsiz? Necəbə? Ceyranım. Rəşid, danışa bilərik. Nədir? İndi deyəcəksən, əkizdilər. Mən gedirəm, siz danışın. Zəng edəcəm ha. Ha, elə, elə görəcəm. Hər satırım qadalanda, hər satırım qanga və qaramamba. Üzdən dərib yaradanla. Ömrüm, nə olar elə baxmadan mənə?
İcazə ver sənə hər şey olduğu kimi danışım. Danış. İndi hansına halı danışacaqsın? Vallahi mən bilmirdim sənə belə problemim var. Heç bilseydim vaxtından qabaq sevinərdim. Sözün düzü, heç həkimə gedib yoxlatdırmamışam da. Nə bilim, birdən şübhələndim ki, hamiləyəm. Şübhələnəndə ki, hamiləyəm. Bilirsən, nə hisslər keçdi içimdən. Təsəvvürlə bizim uşağımız olub. Sən ata olmuşsan, mən ana olmuşam. Hamımız bir yerdə xoşbəxtik. İnanırsan, sevincimdən uçurdum. Vallahi mənim başqa bir günahım yoxdur. Sənin günahın yoxdur. Hamısını mən elədim. Bağışla. Sən məni bağışla, nə olar? Mən bilseydim ki, sənin belə bir problemin var, heç dilimə gətirib sənin yarava duz səpməzdim. Bir də olmaz. Bilirəm. Amma ata olmaq çox istəyərdim. Bilirəm, nə fikirləşirsən. Heçin qorxutdun, mənə adam bir gələndə xəbər eləyər. Qorxma. Ona fikirləşirsən, hə? Rəşidi. Mən heç kimi fikirləşmirəm, Elçin. Mən bilirəm, axı. Bir də ki, sizə çox ayrıla bilmərsiniz. Elçi, söhbəti bağla. Rəşidin indi vəziyyəti çox pisdir. Söhbəti bağlaya bilmərəm. Siz oturub danışmalısınız. Siz ayrıla bilməzsiniz, başa düşürsən. Nə olub ki ona? Qorxma, heç nə olmaz. Mən deyə bilmərəm, nə olub. Yaxşısı budur ki, siz özünüz ikiniz oturub danışasınız. Yumşalım deyə mənə belə şeylər deyirsən, hə, İlçin? Yox, düz nədirsə mən onu deyirəm. Deyirəm ki, Rəşidin vəziyyəti çox pisdir. Birdən Rəşid yıxıldı, öldü. Heç nə olmaz ona. Peşman olarsan. Biz də Bənövşə səhv eləyəndə sən elədiyin səhv elədik. Sonra da onu itirdik. Elçin, çox xahiş edirəm səndən. Bu söhbəti bağla. Ölür, ölsün Rəşid. Ofeliya. Sən bu sözü ikinci dəfə də deyirsən. Axı, mən də anayam. Çox xahiş edirəm. Bir də bu sözü demə. Elçin, səndə həddini aşma.
Eşittin kız ne deyir? Eğer siz benim bu evde kalmamı istəyirsinizsə, sizden çok xahiş edirəm, Rəşid haqqında məndən danışmayın birden. İlçin. Sen kızın derdini tezeleme. Yaxşı. Danışığını bildi oğlum. Neçə gün keçdi, səndən bir xəbər çıxmadı. Belə atalıq eləmək istəyirdin sən mənə. Emin. Belə danışma. Mən əlimdən gələni eləyirəm. Heç nə eləmirsən sən. Nə oldu bəs? Bəs sən Aynurə ilə danışacaqdın? Danışdım. O da mənlə danışmaq istəyirmiş. Nə dedi? Aynurə biraz vaxt vermək lazımdır. O səni istəyir. Amma gözləyir ki, biraz ara sakitləşsin. Yadına düşəcəm. Bir gün yana. Olacağım gözyaşın. Ya da bir gülüş. Rəvan bəy, bugün şirkətə gələcəksiniz. Yox, heç bundan sonra da gəlməyəcəm. Nə olub ki? Mehman müəllimin yoldaşı xəstəxanadadır. Ona görə də gələ bilməyəcək. Elə bildim, siz gələcəksiniz, sizlə işləri görəcək. Nə olub ki Mehman müəllimin arvadına? Niyə xəstəxanadadır? Deyəsən, dərman atıb, intihar eləyib. Mən də dəqiq bilmirəm. Özüm aldadım sensizliğime her gece sen katın ölüm kimi gel ömrüme ey kadın istersen mi? Yolumu azmadan ben çatım sana bozmadan and versen bana dediğin yalana kalpten güvenim istersen mi istersen mi? Ben güvenim
Nə üzlə gəlimsən bura? Ata, biz danışmalıyıq. Tutmaz, tutmaz da mənə ata deyirsən. Nuray sənə görə bax bu vəziyyətdədir. Artıq bir kəlmə də olsa səndən heç nə eşitmək istəmirəm. Nuray sənə görə bax, belə bir vəziyyətə düşüb. Ata, mənə qulaq as. O mənə görə bu vəziyyətdə deyil. Çox şey bilmirsən. Bəsdir! Bəsdir! Səndən polisə şikayət edəcəm. Bədbəxt adamam. Hər şeyini itirmiş bədbəxt. Yaxşı ki, sən varsın. Mən həmişə varam. Heç vaxtda səndən üz döndürən deyiləm. Həyatım. Heç var. Evdən, işdən qovulsam da, xəstə olsam da, hər şeyimi itirib sıfırda olsam da. Bəsdir də. Dedim axı, həmişə sənin yanındayım. Yadındadır sənə demişdim, bizim sevgimiz əbədidir. Hı? Onda... Əsr yanımda olmağın vaxtıdır. Çünki işdən də, evdən də qovuldum. O Səməd deyil. Yenə görəsən nə qara xəbər gəldi. Rəşid. Köhnə tanışımdır. İki dəqiqə deyim gəlirəm. Rəşiddən öz İki dəqiqə. Bu maymaq hər şeyini itirib ki. Tamam, mən bundan sonra bunu eynirəm. Ha, Nəcibə. Aradan çıxmağa vaxtıdır. Yıx şələ küləvə get. Əgər siz qərar vermişsinizsə, biz müzakirə eləyək. Nadir bəy, sinyor Balotelli bu əməkdaşlığın uğurlu olacağına inanır. Ah, laf yaxşı. Şərtləri danışandan sonra müzakirə edə bilərik. Məncə şərtlərdə də uzlaşa bilərik. Bəs sizin müqavilə... Küçük! Sən nə bilirsən, müqavilə nədir? Şirkət nədir?